Kiberdə ladozlar sosial şəbəkələrdə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin adından Azərpost adlı saxta səhifə yaradaraq sahibsiz qalan mal tərkibli bağlamaları 5 manat 50 qəpiyə satışa çıxarıb. Bu barədə qurumdan məlumat verilib. Azərpoçt vətəndaşlara belə vədlərə etimad etməməyi, qurumun həyata keçirdiyi kampaniyalarla bağlı məlumatlarla qarşılaşdıqda 169 çağrı mərkəzi və rəsmi sosial şəbəkə hesablarından məlumatı dəqiqləşdirməyi tövsiyə edir.